Kızlarımız mükemmel okumadan evvel deyirəm ki, vətən övladları ayrı düşməyək. Çətində görüşək, darda görüşək. Sizə qurban olum, ay elim olan. Kaş həmişə belə yerdə görüşək. Qızladaq gəliyət çərçü zamanı. Gerçələ çevirək biz də cümanı. Yox edək ürəkdən ahı amanı. Gedək Qarabağa, orada görüşək. Pərvanə də bu həsrətdən yorulsun. Bulanıq suları